yatdır. Kadenza orkestrinin bu təfəkkürli konserti konseptual adı və proqramı ilə diqqət çəkdi. Musiqi maarifçiliyini əsas məqsədləri sırasına daxil edən sənətçilərin bu konserti auditoriyaya musiqi yaddaşını yeniləmək imkanı verdi. Bu ə, konsertdə yaddaşa adlanır. Biz çalışırıq ki, ə, yaddaş kodlarımıza Azərbaycanlıları, Azərbaycan ə, bir azərbaycanlığının identifikasiyası hansı şəkildə formalaşıb və bizim yaddaş kodlarımız var. Və o yaddaş kodların eyni zamanda da musiqi deməli tərəfindən də çözülə bilər. Və bizim deməli bəstəkarlığ məktəbimiz var. Çox güclü bəstəkarlığ məktəbimiz var və biz bəstəkarlığ məktəbinin bu konsertdə xronoloji olaraq keçiririk. 28 may Respublik gününa həsr edilən konsert Azərbaycan bəstəkarlığı məktəbinə məxsus fərqli nümunələri proqrama daxil etməklə sanki musiqi tariximizin səhifələrini vərəqlədi. Hər əsər onun xarakterik cizgilərini əks etdirən ifalarla yadda qaldı. Musiqili gecədə Üzeyir Hacıbəylinin ilk tələbələrindən olan Asif Zeynalov, Ərtoğrul Cavit kimi bəstəkarların sənət nümunələri, Xəyyam Mirzəzadə və Cəmanşir Quliyevin kamera əsərləri Səid Qənənin musiqisi dinləyicilərə zövqlü anlar yaşatdı. Ərtoğrul Cavidin fortopiano əsərləri ilk dəfə olaraq Türker Qasımzadənin işləməsində təqdim edildi. Hər dəfə konsertlərimizdə çalışırıq, auditoriya ilə interaktiv təmas quraq, musiqi tariximizin müxtəlif səhifələrindən əsərlər səsləndirək. Bir sözlə. Dəqiqliklə tərtib olunan konsert proqramı dinləyicilərə musiqidən zövq almağa imkan verdi. Tamaşaçıların diqqətindən ilhamlanan Cadenza orkestri hər ay yeni konsert proqramları təşkil etməyə planlaşdırır. Uma Şeymanlı, Sədrəddin Mirzayev, Mədəniyyət xəbərləri.